Mən Gülzar İsmailova Talışam, Astara Tarix Diyarşünaslıq Muzeyin direktor vəzifəsində çalışıram. İstəyirəm Talış evi haqqında sizə məlumat verim. Talış evi 19-cu əsrdə bu vəziyyətdə bəzədilmiş halda olub. Bu evdə bütün işlənilən məişət əşyaları hamılıqla qurunub, saxlanılıb. Talış evlərində qadınlar öz körpələrini bu beşikdə saxlayarmışlar. Bu beşiklər indiyə kimi bizim zonada uşaqların ən sevimli yataq yeridir. Bununla qadınlarımız, kişilərimiz dəstənamaz alarmışlar. Talış evlərində nehrənin böyük rolu olmuşdur. Ona görə ki, hər bir evdə talış evlərində heyvandarlıqla məşğul olublar və qatıq tökərib nehrə çalarmışlar. Talışlarda o vaxtı soyuducularımız olmadığı üçün bu cevindlərdən istifadə edərmişlər. Bu cevindlər çöldə asılarmış. Bu qazanlarda isə pulovlar, pulov süzərmişlər. Talış evlərində sandığın öz yeri varmış. Milli geyimlərimiz olub, o vaxtı bizim qadınlarımız, kişilərimiz milli geyim geyinərmişlər. Hər bir evdə olduğu kimi bütün evlərdə tüfənglər olarmış.